Realdasız. Tamam veya davam. Bu sözleri Türkiye millisinin Avrupa Şampiyonatında bugün keçirəcəyi son oyuna şamil etmək olar. Belə ki, E grupunda sonuncu, üçüncü turun görüşünə çıxacaq ay ulduzlar mütləq İsveçrə millisini məğlub etmədilər ki, növbəti mərhəliyə vəsiqə qazansınlar. Amma bu qələbə də Şenol Günəşin komandasına yetərli olmaya bilər. Belə ki, qalib gələcəyi təqdirdə Türkiyələrin 3 xalı olacaq və 3 xalı olan 3-cü yeri tutacaq və 3 xalı olacaq. Digər komandalar da var ki, onlar qardaş ölkə təmsilçilərinə nisbətən onların top fərqi daha yaxşıdır. Belə ki, 2 oyundan sonra Türkiyə millisinin top nisbəti 0-5'dir. Yəni, mənfi 5. Bu geriliyi aradan qaldırmaq üçün də Türkiyəlilər daha çox qol vurmalı və maksimum daha az top buraxmalıdır. Xatırladaq ki, komandalar bugünə dək, İsveçrə və Türkiyə komandaları bugünə dək 15 dəfə qarşılaşıblar. Burada da Türkiyəlilərin üstünlüyü var. Belə ki, ay ulduzlar 15 qarşılaşmanın 8-də qələbə qazanıblar. Yalnız 3-də İsveçrəlilər qalib gəliblər. Və bu da Türkiyəlilərin şansını bir qədər artırır. Düzdür, statistika deyirlər yalnız kağız üzərindədir. Meydana bugün üçün, bugün olan komandalar çıxır və qələbəni də bugün daha yaxşı vəziyyətdə oyuna daha yaxşı hazır olan komanda oyunu qələbə ilə başa vurur. Və biz də ümid edirik ki, bugünkü oyunda Türkiyə millisi özünə lazım olan nəticəni, qələbəni qazanacaq. Və bu qələbəni də Real TV vasitəsilə biz sizə çatdıra biləcəyik. Odur ki, Realı izləməkdə davam edin, Realda qalın.